Elbrus meydanını Qarabağ döyüşçülərinin veteranlığın pul ilə satırıq. Pis eləməmsə ya, torpaqları qorumusuq. Azərbaycan müstəqilliyini qorumusuq. Azərbaycan müstəqilliyini biz qorumusuq. Torpaqları qorumusuq. O vaxtı könüllər ləğv olunandan sonra bizə iş də vermədilər. İşlə təmin eləməlidirlər, eləmədilər. Bax, belə çox Azərbaycan dövlətində çox haqsızlıq olur. Hansı veteran saxtalıbsa onlar ləğv olunsun. Bütün veteranların çoxu döyüşmüyor, müharibə üzü görmüyor, pulunu verib veteran alıb. Amma biz ilk döyüşənlərdə qalıb qıraqda. Döyüşənlərə veteran verilmir, döyüşməyənlərə veteran verilir. Belə haqsızlıq olmaz. Kəlbəcər rayonunda məcburi köçkün olan Sadıqov Rasim, Qarabağ uğrunda gedən döyüşlərdə iştirak etdiyinə baxmayaraq, illərdir ki, veteran statusu ala bilmədiyini deyir. Şikayətçi qeyd edir ki, lazımi bütün sənədləri təqdim etsə də, bu günə qədər veteran kimi qeydiyyata alınmır. O, bir çox rayon məhkəməsində bu barədə iddia qaldırıb, lakin hər dəfəsində aldadıldığını deyir. Bütün bunların əsas səbəbi kimi də Müdafiə Nazirliyinin baş qərargahında şöbə müdürü olan Elbrus Mehdixanlının onunla şəxsi qərəzinin olmasını göstərir. Salam mələküm, mən Sadıqov Rasim Fərəzoğlu. 1970-ci ildə Kəlbəcər rayonunda doğulub Boyabasa çatmışam. 1988-ci ildə hərbi borcumu Rusiya dövlətinə getmişəm, 90-cı ildə gəlmişəm. Mən hərbi borcumu Rusiya dövlətində keçirmişəm. 1991-ci ildə ölkəmiz müharibə şəraitində yaşadığına görə könüllü olaraq 844 nömrəli hərbi hissəyə getmişəm. Döyüşdüyüm yerlər Kəlbəcər rayonu, kətləri, Ağdavan, Narıstar, Ağdərə rayonunda gedən döyüşlərdə hamından iştirak eləmişəm. Eləmişəm, çox çətinliklərimiz olub. Ölümlə üzdə qalmışam. Ondan sonra Kəlbəcəri ermənilər ixsar edəndən sonra 701 nömrəli hərbi isə Göygöl rayonunun Hacıkəndində bərpa oldu. Döyüşdüyüm yerdə Murov dağı olubdu. Orada da çox çətinliklərimiz olub. Çox ağır döyüşlərdən çıxmışıq. Kəlbəcər rayonunda gedən ağır döyüşlərdən Ağdavanın birinci faciəsi, ikinci faciəsi, hamısında iştirak eləmişəm. O vaxtdan döyüşmüşəm. Çox uzun əziyyət çəkmişik. Ağdərədə gedən döyüşlərdə topçuq yoldaşlarımızın içinə cəsəti meşəyə dağılıb. Həmin cəsədin meşədən torbalara yığıb cəsədini gətirmişik. Qoymamışıq o meşələrdə qalar. Yoldaşlar, bu oyda hər dəqiqəm ölümlə üzə, hər dəqiqəm saniyəm ölümlə üzə qalmışıq. İndi hal-hazırda mən veteranlığımı ala bilmirəm. Uzun illərdi 1996-cı ildə Kəlbəcərin hərbi komissarlığına müraciət eləmişəm. Bir uzun müddət o ləngidib, mən alladı. Kəlbəcər məhkəməsinə vermişəm, o mənə alladı. Ondan sonra verdim Tərtər məhkəməsinə. Tərtər məhkəməsi qətnəmə verdi. Ondan sonra Ali məhkəmədə oldum. Gəncə İqtisadi məhkəmədə oldum. Gəncə Apellyasiya məhkəmədə oldum. Da, axırıncı dəfəm bütün hər yerə müraciət elədim. Prezident aparatından belə müraciət eləmişəm. Qaynar xəttinə zəng eləmişəm. Hüquqşünasa müraciət elə. Mənə hüquqşünas müraciət elədi. Hüquqşünasa yanvar ayında kasetiyyə şikayəti verdi, yox cavab verilmir. Korrupsiyaya müraciət eləmişəm, bəlkə də indiyənə qədər, bəlkə də 100 dəfə müraciət eləmişəm, amma heç bir cavab verilmir. Korrupsiyada bir məalladı. Müdafiə Nazirinin baş qərargah idarəsinin şöbə müdiri Elbrus Mehdixanlı var. Onun tərtərdə adamları var, bütün rayonları da var. Mənim yanımda 4 nəfər adam 1500 manatdan veribdi, tanıdığım adamlar bir ay ərzində veteranını alıb. Amma halbuki həmin adamlar müharibə üzü görmüyor, müharibədə olmuyor. Alıb. Mən də gətim Elbrus Meydxanından şikayət verdiyimə görə tamamilə nə pul götürmürlər, nə veteranlığım verilmir. Elbrus Meydxanını Qarabağ döyüşçülərinin veteranlığın pulu ilə satırıb. Seyrəməmsiya, torpaqları qorumusuq. Azərbaycan müstəqilliyini qorumusuq.
Azərbaycan müstəqilliyini biz qorumuşuq, torpaqları qorumuşuq. O vaxtı könüllər ləğv olunandan sonra bizə iş də vermədilər, işlə təmin eləməlidirlər, eləmədilər. Bax, belə çox Azərbaycan dövlətində çox haqsızlıq olur. İndi mən prezidentə deyirəm, cana prezident, haqsızlığın qabağına, yoxsa xalq daha qarşı çıxacaq. Bunu mən sizə deyirəm. Bunun qabağını alın, rüsvət xorluğu yığışdırın. Korrupsiyaya müraciət, korrupsiyaya nələr ötəri qoymuşam? Rüsvət xorluqdan ötəri. Korrupsiyaya da baxmır. Mən alladır. Daha bunu kimə müraciət edək? Siz, ayrı bir böyük rüsvət xorluğa qarşı bir idarə, qurum var ki, ora deyin, biz də ora müraciət edək. Belə olmaz. Belə haqsızlıq olmaz. Ölümlə üzə qalmışıq. Dövləti qorumuşuq, siz vəzifəyə gəlmişsiniz. Biz də fəhlə işləyirik, gerib daş qaldırırıq. Çörəyimiz daşdan çıxır. Biz pulu hardan alaq verir Müdafiə Nazirliyinə ki, bizim sənətimizi ver. Bu belə olarmı? Xahiş edirəm mənim bu səsimi, sənətləri, məqsuda da belə yazmışam. Atıram sizin cüncun narislərinin səxsi nömrəsinə. Xahiş edirəm mənim bu danış videomu, telefonda yazdığım məktubu, sənətlərimi bütün Facebook-a, internetlərdə çıxılandırıb. Çox-çox xahiş edirəm. Gəlsin narısı. O vaxtı bizim gəncliyimiz olmuyor. Bizim gəncliyimiz müharibə ilə müharibədə olmuşuq. Erməni ilə, erməni ilə üzrə hər dəqiqə ölümlə, hər saniyamız ölümlə durmuşuq. Ay gənclər, mən 5 il evimizi görməmişəm. Ailənin yanında olmamışam 5 il. Rahat bir yer yatmamışam, ancaq dağlarda, akoplarda yatmışam. Belə olarmı? İndiki böyüncü gündə Müdafiə Nazirliyinin kliniskalara satdılar qoyur. Belə olmaz. Sizdən çox-çox xahiş edirəm bu isimə baxısı bütün internetdə, Facebooklarda yayımlayın. Kim ki Qarabağ döyüşçüsünə Azərbaycan müstəqilliyini qoruyubsa, ona hörmət kim qoyursa, bu videonu, bütün məktubumu, sənətlərimi yayımlasın. Deyiləsi sözüm çoxdur. Xahiş edirəm, gəlin, canını çəkin, hər şeyi subutdan geniş halda sizə danışmağa hazıram. Danışdığım da subut edirəm, eləməyə də hazıram. Murovdan gəlib Gəncə tərəfə göndərmişik. Bu boyda əziyyət zulümlərin çəymişik. İndi Müdafiə Nazirliyi satıla qoyub sənətləri. Veteranlar yoxlanırsa, hansı veteran saxtalıbsa onlar ləğv olunsa. Bütün veteranların çoxu döyüşmüyü, müharibə üzü görmüyü. Pulunu verib veteran alır. Amma bizi döyüşənlərdə qalıb qıraqda. Döyüşənlərə veteran verilmir, döyüşməyənlərə veteran verilir. Belə haqsızlıq olmaz. Bir dəqiqə elə nazir var ki, Kəlbəcər çıxanda, Kəlbəcər erməniləri alanda oradaydı. Həmin o nazir olan yerə güllə atılmırdı. O gözümün qabağında olur. Onu subut eləməyə də hazıram. Adını çəkmirəm burada. Hansı nazir? Canını yayımlı. Jurnalistə gəl mənim canını çəksəniz, orada həmsə adı ilə də deyiləm, subut deyiləyəcəm. İndi bizim Kəlbəcər, dədə-babamızın qəbirləri erməni taxtağa atdı. Mən bu qasqınlardan, Azərbaycan xalqınla xahiş edirəm ki, qalxın ayağa torpağımızı tələb eləyin alaq. Birləşək torpağımızı alaq. Tək bir nəfərin sözü keçmir. Lazım olsa döyüşə gedək, hərbiyə gedək. Bütün silah-sursatı, dövlət silahı versin bizə, səfərbərlik olunsa dövlət silahı versin bizə, biz gedək torpağı alaq. Biz orada doğulmuşuq, o dağları biz yaxşı tanıyırıq. Bütün hər şey Kəlbəcər getməyini də subut eləməyə hazıram. Onun adı Kəlbəcərdə idi. Kəlbəcər çıxan vaxtı. İndi adını deyə bilmirəm, çoxu bilir. Bütün Kəlbəcər xalqının həssas faizi bilir. Amma qorxularından sözünü deyə bilmirlər. Adını çəkə bilmirlər. Ona görə mən də ehtiyat edirəm. Əgər canı yayımlı olsa, mən onun adını da çəkəcəm, subut deyəcəm. Bu boyda sənət, subut, bax, qətnamələrdir, məhkəmələr verdiyi qətnamələrdir. Arxiv kağızımdır, bu boyda sənətim ola, veteranlığımı ala bilmirəm. Ya, bax, bu vəkilin yazdığı məktub. Bu vəkilin adınadır, öz adına peçatdır, qanunu, qayda, bu da mənim adımadır.